axşamlar, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Əvvəlcə anonslara nəzər salaq. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Kəlbəcərdəki təlim poligonuna baxış keçirdi. Anamanın əməkdaşı Ağdamda minaya düşdü, müxtəlif dərəcəli bədən xəsarətlər aldı. Türkiyədə günlərdir davam edən meşə yanğınlarını tam nəzarətə almaq olmur. Yaponiyada Xerosima qurbanlarının xatirəsi yad edildi. İndi isə daha ətraflı. Avqustun 5-i saat 23:00-da və 23:50-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən, Basarkeçər rayonunun Yuxarı Zağalı yaşayış məntəqəsində yerləşən mövqələrindən Sədərək rayonunun Heydərabad, Kəlbəcər rayonunun İstisu yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini fasilələrlə atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyət arasında həlak olan və yaralanan yoxdur. Cavab atəşi ilə qarşı tərəf susturulub, əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Kəlbəcər rayonu ərazisində inşası davam etdirilən təlim poligonuna baxış keçirib. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Məlumat verilib ki, təlim poligonu çətin və yüksək dağlıq şəraitində yerləşən hərbi hissələrin şəxsi heyətinin peşəkar hazırlığının yüksəldilməsi məqsədi ilə hazırlanır. Qoşunların hazırlıq planına əsasən poligonda ixtisaslı təlimatçılar tərəfindən döyüş şəraitinə tam uyğunlaşdırılmış, relefin tələblərinə cavab verən təlim məşqləri həyata keçirilir. Müxtəlif çaplı silahlardan təlim atəş çalışmalarının yerinə yetirilməsi və zirehli texnikanın təlim məşq tapşırıqlarının icra olunması üçün inşa edilən poligonda görülən işlərlə maraqlanan nazir müvafiq tapşırıqlar da verib. Bugün saat 9 radələrində partlamamış silah sursatın axtarışı ilə bağlı Ağdam rayonunun Başqərvənd kəndinə ezam olunmuş Mina Təmizləmə Agentliyinin əməkdaşı 1990-cı il təvəllüdlü Əliyev Fərid Əli Musaoğlu piyada əleyhinə minaya düşməsi nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu barədə Ağdam rayon prokurorluğu məlumat yayıb. Qeyd olunub ki, prokurorluq əməkdaşları hadisə yerinə baxış keçirib, məhkəmə tibbi ekspertizası təyin edilib, digər prosessual hərəkətlər yerinə yetirilib. Minaya düşən anama əməkdaşı Bərdə rayon mərkəzi xəstəxanasından müalicə üçün Gəncə şəhər mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Böyük Britaniyanın Milli Ordu Muzeyinin web saytında 1918-ci ildə Bakının Qafqaz İslam Ordusu tərəfindən bolşeviklərdən azad edilməsi tamamilə təhrif edilib. Bakının güya türklər tərəfindən işğal edildiyi, ermənilərin isə ingilislərlə birlikdə şəhəri müdafiə etdikləri iddia edilib. Mövzunu əməkdaşımız araşdırıb, aidiyyatı qurumların məsələyə münasibətini öyrənib. İzləyək. 1918-ci il. Tariximizin həm ən qanlı, həm də şanlı səhifələrinin yazıldığı il. Məhz həmin ilin mart-aprel aylarında daşnaq ermənilər xalqımıza qarşı soyqırım törədiblər. Bu yara sağalmamış, xalqımız toparlanaraq şərqdə ilk demokratik respublikanı qurub. Nədənsə Böyük Britaniyanın Milli Ordu Muzeyinin web saytında bütün bu tarixi həqiqətlər təhrif edilir. Ya yanlışlıqdan, ya da bilərəkdən. Belə ki, saytın araşdırmasında Bakının 1918-ci ilin sentyabrında türklərin hücumuna məruz qaldığı və güya şəhərin yerli sakini olan ermənilərin özlərini müdafiə etdikləri iddia edilir. Maraqlıdır ki, yazıda Azərbaycanın adı belə çəkilmir. Bakıda qırğınlar törətmiş bolşevik daşnaq Stepan Şaumyanın cinayətlərindən bəhs olunmur. Nuri Paşa Gəncəyə gələndən sonra əsas məqsəd Bakını götürmək idi. Bakıda o vaxt oradan da vəziyyət çox gərgin idi və bolşeviklər məsuliyyəti öz üzərindən atdılar. Onlar gördülər ki, onlar Bakını müdafiə edə bilməyəcəklər. Və bolşeviklərin yerinə Çentrkaspi diktatorası gələndən sonra və Çentrkaspi diktatorasının əsasında ermənilər dayanmışdılar. Onlar əlbəttə ki, Rəş şəhərində olan ingilis qüvvələri Azərbaycana çağırdılar. Denstervil hardasa 1000 nəfər ordu ilə gəlmişdi. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunda da bu məsələdən xəbərdardılar. İnstitutun icraçı direktoru Cəbi Bəhramov bildirdi ki, Böyük Britaniyanın Milli Ordu Muzeyinin web saytı tarixi faktları saxtalaşdırıb. Bizim əlimizdə isə onların, yəni 1918-ci ildə demək ki, ingilislərin bura gəlməsi ilə bağlı özlərinin həmin ildə çəkdikləri sənədli film var. 15 dəqiqədən ibarət filmdir və bunlar həmin filmdə necə erməniləri silahla davranmağı öyrədilər, özləri onu lentə çəkiblər.
Türk ordusu, Qafqaz İslam ordusu bilavasitə Bakını həmin daşnaqlardan, bolşeviklərdən və ingilislərdən azad etmək üçün gəlmişdi. Onların dediklərinin heç bir nə tarixi, nə faktiki əsası yoxdur. Mövzu ilə bağlı Xarici İşlər Nazirliyinə də müraciət etdik. Nazirlikdən bildirildi ki, bu məsələ araşdırıldıqdan sonra açıqlama veriləcək. Qeyd edək ki, 1918-ci il nə qədər ziddiyyətli və təlatümlü proseslərlə yadda qalsa da tarix tanınmazdı. Həmin ilin dekabrın 28-də Azərbaycan Xalq Cumhuriyyəti Bakıda yerləşən İngiliz hərbi komandanlığı tərəfindən tanınıb. 1920-ci ilin yanvarın 11-də isə Azərbaycan Xalq Cumhuriyyətini de facto tanıyan Paris Sülh Konferansı ölkələri arasında Böyük Britaniyada var idi. Fidan Şakir qızı, Sərxan Daşdəmirov, İTV Xəbər. Davam edirik. Günlərdir davam edən Türkiyədəki meşə yanğınlarından bütün Türk dünyası narahatdır. Təəssüflər olsun ki, yanğını tam nəzarətə almaq mümkün olmur. Ölkənin Kənd Təsərrüfatı Naziri Bekir Pakdemirli yanğının söndürülməsini çətinləşdirən səbəbləri açıqlayıb. Türkiyədə meşə yanğınları ilə mübarizə tədbirləri davam edir. Yanğınların başlamasından 10 gün keçməsinə baxmayaraq, alovu tam nəzarət altına almaq hələ də mümkün olmayıb. Hazırda yanğın söndürənlər 6 rayonda 13 yanğın ocağını söndürməyə çalışırlar. İndiyədək ümumilikdə 44 rayonda 191 yanğın ocağı nəzarət altına alınıb. Bu barədə Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri Bekir Pakdemirli məlumat verib. Nazir yanğının söndürülməsini çətinləşdirən səbəbləri də açıqlayıb. Devam edən yanğınlarda 16 su atar, 9 insansız hava aracı, 56 helikopter, 1 insansız helikopter, 850 arazöz və su tankeri, 150 iş makinesi, 5250 personelle bu çalışmalar devam ediyor. Meteorolojik bilgilerle bazı bilgileri de paylaşmak isterim. Sıcaklık, düşük nem ve artan rüzgar yangının durumunu olumsuz etkiledi. Bekir Pakdemirli deyib ki, yangının karşısı tam alındıqdan sonra dəymiş ziyan müəyyən ediləcək və ilk yağışdan sonra ağac əkilməsinə başlanacaq. Nazir ilin sonuna dək 252 milyon ağacın əkilməsinin hədəfləndiyini bildirib. Hiroşima şəhərinə ABŞ tərəfindən atom bombasının atılmasından 76 il ötür. Bununla əlaqədar Yaponiyada faciə qurbanlarının xatirəsi yad edilib, anım mərasimi Sülh Parkında keçirilib. Ölkədə bombanın atılması vaxtı saat 8:15-də 1 dəqiqəlik sükut elan edilib. Xatırladaq ki, 1945-ci ildə avqustun 6-sında atılan atom bombasının partlaması nəticəsində ən azı 100 min insan həyatını itirdi. Çinin Luçu şəhərində tornado ciddi fəsadlar törədib. Güclü külək onlarla ağacı aşırıb, gövdələr və budaqlar yolun ortasına düşərək nəqliyyatın hərəkətini dayandırıb. Nəqliyyat vasitələrinə də zərər dəyib. Hazırda şəhərdə bağlar idarə etmə bürosu işçilərini qırılan budaqları və yarpaqları təmizləməyə cəlb edib. Şantau şəhərində isə güclü yağış səbəbindən küçələr su altında qalıb. Təbii fəlakət zonasından 30 mindən çox insan təxliyə olunub. İraqın Rabitə Naziri Arkan Şihab Ahmet Al-Şeybaninin rəhbərlik etdiyi nümayəndə heyəti Asan Xidmət Mərkəzinin fəaliyyəti ilə tanış olub. Görüş Asan Xidmət təcrübəsinin İraqda tətbiqi ilə əlaqədar qarşı tərəfdən ünvanlanmış sorğu əsasında təşkil edilib. Dövlət Agentliyinin sədri müavini Ceyhun Salmanov qonaqlara Asan Xidmətin yaradılması məqsədləri və fəaliyyət istiqamətləri barədə ətraflı məlumat verib. Görüş zamanı gələcəkdə Asan Xidmət elektron hökumət və abad modellərinin İraqda tətbiqindən bəhs olunub və yaxın gələcəkdə görüləcək işlər üçün hüquqi bazanın yaradılması barədə ilkin razılıq əldə edilib. Davam edirik. Nərimanov rayonunda tullantıların yandırılması səs-küyə səbəb olub. Diqqət çəkən məqamsa ondan ibarətdir ki, yanğını törədən şəxslər təhlükəsizlik qaydalarına riayət etmədən tullantılara ağaclıqda yandırırlar. Əlaqədar qurumlar isə məsələyə özlərinə məxsus şəkildə aydınlıq gətiriblər. İzləyək. Sosial şəbəkələrdə Nərimanov rayonunda ağaclıq ərazidə zibilli yandırılmasını əks etdirən bu video görüntülər müzakirələrə səbəb olub. Belə ki, özünü yaşıllaşdırma idarəsinin əməkdaşı kimi təqdim edən şəxs təhlükəsizlik qaydalarına riayət etmədən tullantılara ağaclıqda yandırır. Buna görə hətta Fövqəladə Hallar Nazirliyinə də müraciət edilib və əraziyə yanğın söndürənlər cəlb olunub.
Hadisənin təfərrüatlarını öyrənmək üçün həmin əraziyə gəldik. Gördüyünüz bu yerdə demək olar ki, hər gün zibil yandırılır. Hətta kül izlərini də aydın şəkildə görmək mümkündür. Ərazinin ağaclıq yer olduğunu nəzərə alsaq, burada hətta yanğın da baş verə bilərdi. Hər addımdan bir kül izlərinə rast gəlmək mümkündür. Ərazidə yaşayan şəxslər müsahibə verməkdən imtina etsələr də bildirdilər ki, az qala hər gün ağacların dibində nəsə yandırılır. Çəkiliş zamanı ərazidə zibilin yandırılmasına şərait yaradan şəxs də iş başındaydı. Ondan Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşı olub-olmamasını xəbər alsaq da müsahibə verməkdən imtina etdi. Məsələni qurumun özü ilə dəqiqləşdirməyə çalışdıq. Bizim işçilər orada iştirak etməyiblər. Hər hansı bir yerdə biz əgər yanğın törədiriksə, o bizim özümüzün nəzarətimiz altında olur. Ya su çəni olan maşınlardan ya da stasionar su xəttindən istifadə edərək yüzü miqdarı yandırırıqsa onu təcili olaraq aradan çıxardı, söndürürük. Biz bitkiləri, bitki qalıqlarını xüsusi poligonumuzda utilizasiya edirik. Elə isə bu şəxs kimdir? Belə çıxır istənilən şəxs zibilləri yox etmək üçün yaşıllığı rahatlıqla qurban verə bilər. Yəqin adiyyatı qurumlar tezliklə tədbir görər. Əsasən də yanğınlarla mübarizə apardığımız bir vaxtda özümüzün yanğın səbəbkarı olmaması üçün. Elmira Seyfəddin qızı Bəkir Həşimov, İTV Xəbər. Və sonda Lənkəranda şəhid övladları üçün təşkil olunmuş yaşat düşərgəsinin sadəcə 3 həftəsi davam etməkdədir. Düşərgə müddətində uşaqlara könüllülərdən təşkil olunmuş gənclər nəzarət edirlər. Onların vəzifəsi həm də azyaşlıların əyləncəsini daha rəngarəng etməkdir. Düşərgə iştirakçıları harda, onlar orada. Heç bir uşaq onların nəzarətindən bir addım da kənarda qala bilməz. Söhbət nəzarətçilərdən gedir. Düşərgə boyunca hər iki uşağa bir asan könüllüsü nəzarət edir. Onların qayğısına qalır, nəyəsə ehtiyacları olduqda lazımı köməklik göstərirlər. Mənə düşən, belə deyək, şəhid ailəsindən Əbi Şahdır. Onun 12 yaşı var. Bu həftə ərzində mən baxacam ona bütün məsul şəxsi. Mən olacam hər işlərində, həm mənəvi, həm döyük dəstəkləri, mən görəcəm ona, həm psixoloji dəstəkləri. Düşərgənin az yaşlı iştirakçıları ilə gündəlik aparılan psixoloji söhbətlərdə nəzarətçilərin davranışları barədə onlardan sorğular alınır. Haqqında müsbət rəylər olan nəzarətçilər növbəti həftə yenidən düşərgəyə zam olunurlar. İlk dəfə də çətinliklərimiz olmuşdu müəyyən qədər, çünki bir uşaqla 24 saat ərzində keçirməli idi, amma sonra artıq getdikcə vərdiş olursan və artıq heç çətinliyi yoxdur. Çox maraqlı, bura gəldi, indi atlara da qəşək oyunlar, atraksiyonlara minirik, çox maraqlıdır, oteldə də oyunlar oynayırıq. Hər yeni düşərgə həftəsi orta hesabla 20 nəzarətçi uşaqlara nəzarət edir. Buna qədər isə onlar peşəkarların təlimlərinə cəlb olunub müəyyən təlimatlar alırlar. Rəhman Məlikov, İTV Xəbər, Lənkəran. İndi isə ən son idman yeniliklərini izləyəcəyik. Həmkarım Elnur Əliyevin təqdimatında. Hər vaxtınız xeyr olsun, Elnur. Hər vaxtınız xeyr olsun, Elnara. Buyurun, söz sizdə. Təşəkkürlər.